أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. Aləmi bürüyənin xəbəri sənə gəlib çatdımı? O gün neçə-neçə üzlər zəlil olub yerə dikiləcək, üzülüb əldən düşəcək, çox qızmar oda girəcək, qaynar çeşmədən içirdiləcəkdir. Onlara daridən başqa bir yemək verilməyəcəkdir. O onları nə doydurar, nə də aclıqdan xilas edər. O gün neçəsinin üzündə fərəh görünəcək, dünyadakı səylərindən məmnun qalacaq, uca cənnətdə olacaq, orada faydasız söz eşitməyəcəkdir. Orada axar çeşmələr vardır, orada hündür taxtlar, düzülmüş piyalələr, yan-yana qoyulmuş yastıqlar və döşəmələrə sərilmiş xalçalar vardır. Məyər onlar dəvənin necə yaradıldığını görmürlər, göyün necə yüksəldiyini görmürlər, dağların necə sancıldığını görmürlər, yerin necə döşədildiyini görmürlər. Onlara nəsihət ver. Sən yalnız nəsihətçisən, sən onların üstündə hökmdar deyilsən. Lakin üz döndərib küfr edəni Allah ən şiddətli əzabla cəzalandırar. Şübhəsiz ki, onların dönüşü bizədir. Sonra onları sorğu-suala çəkmək də bizə aiddir.